Hörmətli Azmil Avto izləyiciləri, Azmil Avtonun həmişə olduğu kimi ekskluziv təklifləri ilə sizləri sevindirməyə davam edir. Bugün sizlə çəkib göstərmək istədiyim Çağan CS75 Plus IDD modelidir. Avtomobilin dizaynı həqiqətən də möhtəşəmdir. Çox gözəl bir dizaynı var. Benzin modellərində bu hissədə işıq mövcud deyil, amma ki IDD modellərində əlavə ediblər. Çox gözəl görsənir. Avtomobil demək 1.5 turbo mühərriklə və 150 km 1.5 turbo mühərrik plug-in hibrid 150 kilometrə qədər elektrik mühərriklə məsafə qət edə bilir. Yəni ki Unica modelindən 15 kilometr artıq məsafə qət edə bilir bu avtomobil. Arxadan da görünüşü həqiqətən möhtəşəmdir. Çox brutal görünüşü var arxadan. Gördüyünüz kimi bu hissədən avtomobil şarj olunur. Fəst şarjı da mövcuddur. Bagajı tam avtomatik. Açılıb bağlanır. Belə bir formada. Salonuyla sizi tanış edeyim. Salonu çox gözəl bir rəngdə. Yəni qırmızı rəngdə. Həqiqətən bu avtomobilin içərisində oturanda adamın əhval-ruhiyyəsi artır. Sport oturacaqlar, sport dizaynda olan oturacaqlar. Elektron tənzirlənmə. Qapı hamısı nappa dəri ilə üzlənib. Bu hissəsi plastikdir, təbii ki. Tam panoramik açılıb bağlanan lük. Gördüyünüz kimi. Avtomobilin menüsü ingilis dilindədir. CarPlay-ə qədər mövcuddur. Burada avto holdu görə bilirik. Kondisioner sistemi bu hissədən kontrol olunur. Məsəl üçün artıraq. Və ekranda belə bir formada 360 dərəcə kamera tag-B2 mövcuddur. 3D modunda da həmçinin çox keyfiyyətli bir görünüş verir. Baxın, belə bir formada avtomobili sürək görək necə gedir, gedmək necədir. Dəyərli izləyicilər, nəzərinizə çatdırım, avtomobil həqiqətən də çox yumuşaqdır. Unica modelindən qat-qat yumuşaqdır. Nəyə görə? Bu avtomobildə 19-luq diz təkərdir, amma Unica modelində 21-i diz təkər. Bu hiss olunur, yəni avtomobilin sürüşündə. Çox yumuşaq getməyi var. Məsələn, burada çalaya salıram. İdarə olunması möhtəşəmdir. Sürətlənək. Tam elektrik benzini yoxdur avtomobilin, gördünüz. Sürətlənməsi də ki möhtəşəm. P-yə buradan atırıq. Baxın belə. Bu avtomobilə ən sərfəli qiymətlə sahib olmaq istəyirsinizsə, buyurub Azmil Avtoya və yaxud da ki, Babək prospektində yerləşən elektromobil salonumuza müraciət edə bilərsiniz. Avtomobili çox sərfəli qiymətlə sizlərə təqdim edirik. Bu fürsəti əldən qaçırmayın. Sağ olun, salamat qalın.